vaxtınız xeyir. Problem varsa, problem yoxdur deyib başlayırıq. Probleminizin işıqlandırılmasını istəyirsinizsə, bizə müraciət etməyiniz yetər. Müraciət yolu isə dəyişilməzdir. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21 ünvanına işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib şəxsi məlumatlarınızı göstərəsiniz. Yəni, ad, soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa, qaynar xəttimiz də xidmət göstərir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. Bugün uşaqların beynəlxalq müdafiəsi günüdür. Zaman-zaman problem verilişi olaraq biz də uşaqların qayğılarını işıqlandırırıq və bunu hər zaman etməyə hazırıq. Amma əlbəttə ürək istərdi ki, heç olmasa uşaqlar problemsiz yaşasın. Adətən hansısa insanı tərifləmək istəyəndə haqqında uşaq kimidir, körpə kimi safdır sözlərini işlədirik. Sanki uşaq insandan fərqli, başqa bir yaradılışdır. Yaşad olduqca xasiyyətimiz, qəlbimiz, beynimiz o qədər kirlənir ki, özümüzün də nə zamansa körpə, uşaq olduğunu unuduruq. Yəni, uşaqlar təkcə bizim gələcəyimiz yox, hələ kirlənməmiş, günaha batmamış keçmişimizdir. Onları içində olduğumuz hər cür pislikdən, şərdən, ədalətsizlikdən, xəstəliklərdən, qəzalardan qorumaq bizim borcumuzdur. Amma bəşəriyyət bu borcu layiqincə yerinə yetirə bilirmi? Hər ilin bu günü uşaqların beynəlxalq müdafiəsi günündə bu sualı özümüzə ünvanlayır və cavab verməyə çətinlik çəkdiyimizi başa düşürük. Təhsilli, sağlam, xoşbəxt, bütün hüquq və azadlıqlarla təmin edilmiş uşaqlar yetişdirmək təkcə dövlətin və onun hansısa strukturlarının deyil, bir fərd kimi hər birimizin borcudur. Amma bəzən heç bu günahsız uşaqların həyatını qorumaq belə əlimizdə olmur. Ötən il Ermənistan Silahlı Qüvvələrinin Gəncəni, Naftalanı, Ağcabədini, Bərdəni ağır artilleriyadan atəşə tutması nəticəsində ümumilikdə 10-dan çox uşaq həlak oldu, 50-si yaralandı. 4 uşaq isə hər iki valideynini, bir çox uşaq isə valideynlərindən birini itirdi. Bu dəhşətli statistika düşmən təcavüzü davam edən illərdən sadəcə birinin göstəriciləridir. Amma inanırıq ki, həm də sonuncu dəfə belə rəqəmləri sadalayırıq. Çünki artıq müharibə dövrü geridə qaldı. İndi uşaqlarımız qalib, bütöv dövlətin balalarıdır. Onlar həyata daha inamlı addımlarla atılacaqlar. Uşaqları dünyanın möcüzəsi adlandırırıq. Onların gözü ilə baxanda dünya da gözəl və möcüzələrlə doludur. Gəlin onların gözlərindəki həmin möcüzə işığının sönməsinə imkan verməyək. Qoy uşaqlıqlarını doya-doya, istədikləri, layiq olduqları kimi keçirsinlər. Gününüz mübarək, əziz balalar. Artıq qeyd etdiyimiz kimi, problemə müraciət yolları arasında qaynar nömrəmiz olan 055-510-0202 də var. Bu nömrəyə siz probleminizi video formatında da göndərə bilərsiniz. Bunun üçün telefonu üfüqü vəziyyətdə tutub, sizi narahat edən məsələni çəkməyiniz, həmin videonu WhatsApp vasitəsilə göndərməyiniz lazımdır. Ağcabədi rayonu Qaraxanlı kənd sakini Cavid Fərzəliyev belə də edib. Ağcabədi rayonu Qaraxanlı kənd sakini Cavid Cabbaroğlu Fərzəliyev evinin qəzalı vəziyyətə düşməsini iddia edərək problemə müraciət edib. O bildirir ki, çiğ kərpicdən tikilmiş evi oktyabrın 1-də düşmənin atdığı mərmi nəticəsində hazır ki vəziyyətdədir. Vəziyyətdən zulümdən qazanıb, yəni tikmişik bir koma, yəni iki körpədə uşağım var, yəni heç bir qurumlar gəlir. Məlumat göndərir ki, baxırlar, eləyirlər, bir gün gələcək, səhər gələcək, heç bir insan da gəlib maraqlanmır. Yəni, bu insan harada qalır, nətər yaşayır, yəni, özünüz də görürsünüz, yəni, nə bir vəziyyətdədir. Baxa bilərsiniz, baxın. Bax, bu evin içidir, çat vəziyyətləri. Bax, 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 baxın. Baxın. Baxın, yəni bu vəziyyətdə yaşayır. Tavan, yəni yenmiş daşa, hələ də görsünüz, yenib. Bir tər düzəltmişik. Baxın, evin çartına, bax, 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 gün hissəsi. Ev, özünüz də görsünüz, bax, çiğ kərpişdəndir.
Məsələni aydınlaşdırmaq üçün Ağcabədi rayon icra hakimiyyətinə müraciət etdik. Qurumdan bildirildi ki, 44 günlük vətən müharibəsi günlərində Ağcabədi rayonunda 511 obyektə ziyan dəyib, onlardan 494-ü fərdi yaşayış evləridir. Həmin evlərə dəymiş ziyan növbəllik prinsipi ilə aradan qaldırılır. O ki, qaldı Cavid Fərzəliyevin müraciətinə, onun evinə dəymiş ziyan işçi qrup tərəfindən qiymətləndirilib, vətəndaşa 1000 manat pul, həmçinin evinin təmirinə qərar verilib. Lakin Cavid Fərzəliyev bu qərarla razılaşmayaraq evinin yenidən sökülüb tikilməsini istəyir. Ağcabədi rayon icra hakimiyyətindən bildirildi ki, vətəndaşın bu müraciəti əsasında 3 gün öncə yenidən baxış keçirilib və evin təmir olunacağı qərarı alınıb. Onu da əlavə etdilər ki, təmirdən sonra ev əvvəlkindən də gözəl vəziyyətdə olacaq. Bugün paytaxtın Nərimanov rayonunda daha bir həyət abadlaşdırılıb. Həyətin sakinləri, xüsusilə də uşaqlar, bugün sözün əsl mənasında bayram ediblər. Çünki onların yelləncəkli, yaşıl ağaclarla əhatələnmiş təmiz həyətləri var. Müxbirimiz İlkin Abbas həyət sakinlərinin sevincinə şərik olub. Paytaxtda abadlaşdırılan növbəti həyət sakinlərin istifadəsinə verilib. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyət layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət Nərmanov rayonu Fətəli Xanxoyski küçəsi 106, 108, 110 və Koroğlu Rəhimov küçəsi 22 ünvanında 1500 nəfər sakinin yaşadığı binalara əhatə edir. Bizim Həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Biz də bu şəraitdən çox razıyıq. Uşaqlar gündür, uşaqları Allah məsəl üçün belə həyatda oynamaqlar bizim üçün sevincdir, yaxşıdır, sevinirik, onların bayramıdır. Həmişə belə xoş günlər olsun, rəhbərlərimizdən minnətdarıq, bu layihə rəhbərinə sizlərdən çox razıyıq ki, belə şəraiti yaradıb bizim evladlarımız üçün, nəvələrimiz üçün xoş günlər görürük biz. Çox gözəldir, belə necə deyim sizə? Ürək dolusu belə sevinirik. Əvvəllər nə gündə idi həyat baca, baxan yox idi, amma indi çox gözəldir. Uşaqlar üçün də şərait yaradılıb, bizlər üçün də şərait yaradılıb. Çox razıyıq. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti də nəzərə alınıb. Gənclərin asudə vaxtlarını səmərəli keçirməsi üçün həyətdə müxtəlif idman qurğuları, futbol, şahmat və uşaqlar üçün oyun meydançaları da salınıb. Mən bu həyəti çox sevirəm. Burada anamla gəlmişik və bacımla burada yaşayırıq. Bütün yay burada olacaq. Həyət əvvəl çox pis idi, indi düzəlib. Burada çoxlu oyuncaqlar var. Mən bu oyuncaqların hamısını oynamağı xoşlayıram. Bugün bizim bayramımızdır. Elə bir bugün də bu həyət bizim hədiyyəmiz oldu. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı, əlavə olaraq xüsusi karantin rejiminin qaydalarına riayət etməklə 30 ədəd ağac əkilib və 3000 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Bugün biz Nərimanov rayonu ərazisində yerləşən abad məhəllədə ağac əkmə aksiyasında iştirak edirik. Qeyd etmək istəyirəm ki, Nərimanov rayonu ərazisində artıq bu tipli məhəllələr bir neçə dəfə sakinlərin istifadəsinə verilib, səmərəli layihələrə biz də bir gənc olaraq öz dəstəyimizi göstəririk ki, vətəndaşlarımız, sakinlərimiz, ümumiyyətlə yoldaşlarımız bu cür abad məhəllələrdə xoş istirahətlərini təmin edə bilsinlər. Qeyd edək ki, sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur. Kaş ki, bütün məhəllələr beləcə abadlığa çıxsın. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Qaynar xəttimiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə edilən şikayətlər qəbul edilir. Görüşmək ümidi ilə, hələlik!